إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد. Demek geçen defaki derste ne inemişti? Geçen defaki derste sizinle el barede danışmıştık. Yani elif lam el ve demiştik ki elif lam yani el harfi neyinir? Müeyyenliği bildirir. Müeyyen isimlerin evvelinde gelir. Ve demiştik ki hemen oradaki lemden sonra gelen harften aslı olarak hemen lem ya okunur ya okunmur. Eğer okunursa o harflere kameriye harfler deyilir. Okunmursa şemsiye harfler deyilir. Ve demiştik ki 14 kameri harf var. 14 de şemsi harf var. İndi kitabları açırıq. Ve geçen defa geçtiğimize ait bazı çalışmalar eləyirik inşallah. Yani bugün kısa olarak üçüncü dersi tamamlayacağız. Ondan sonra artık keçeceği bugüne, bu hafta ərzində olan çalışmaları yoxlamaq. Yaxşı, bismillah. Keçen dəfə zəlikə barədə də danışmışdıq. Düzdür. Gəlin bir dənə zəlikəni tez təkrar eləyək. Fərhad qardaş buradadır. Bəli, buradayam. Hə, Fərhad qardaş, zəlikə barədə mənə qısa olaraq məlumat ver. Deməli, zəlikə nədir? Birinci, nədir? Hə, ismül işarəti, işarə ismidir. Aha. Kişi cinsində olan, uzaqda olan, aha, aqil və qeyri-aqil olan isimləri bildirir. Barakallahu fik. Necə tərcümə olunur? Hə, ərəb dilində. Deməli, zəlikə ismül işarəti. İsmül işarəti müfradil. Müzəkkəril, bəğidil, əqili və qayrı əqili. Barakallahu fik. Yəni, Azərbaycanca nə deyirlər zəlikəyə? O. Barakallahu fik, düzdür. Yaxşı, Rəvan, buradasan? Bəli, buradayım. Rəvan, de ki, bu kimdir, bəs o kimdir? Kimdir? Bu kimdi? Bəs o kimdi? Kimi unutmuşsan kim neydi? Yaxşı. Mən. Şey, mən. Ha. Bu kimdi? Mən həzə. Hədə. Mən həzə. Ha. Bəs o kimdir? Mən zəlikə. Və mən zəlikə. Və də artıq da araya. Yaxşı, bu müəllimdir, o isə imamdır. Hədə təbibim. Bu müəllimdir, o isə imamdır. Həzə təbibun və həzə və zəlikə imamun. Təbibun yox. Təbibun təbibdir, həkimdir. Müdərrisun. Həzə müdərrisun və zəlikə imamun. Bu dərsi yazıb oxumaq, yazmaq, tərcümə eləmək lazımdır. Yaxşı.
Açsın mikrofonu İmran. İmran. Bəli, aleyküm və rahmetullah və bərəkətuhu. Aleyküm selam və rahmetullah və bərəkətuhu. İmran de, o nədir? Mən zəlikə. O nədir? Diqqətli ol. Kimdir demirəm? O nədir? Mə zəlikə. O daşdır. Zəlikə həcərun. Bu şəkərdir, o isə süddür. Hədə sükkərun. Bir də? Bu şəkərdir, o isə süddür. Süddür. Hədə? Hədə sükkərun. Sükkərun, yox. Sükkərun. Sükkərun. Və zəlikə ləbənun. Barakallahu fiq. Yaxşı. Abdurrahim aç mikrofonu. Bəli. Qəməri şəmsi hərfləri öyrənmişsən? Öyrənmişəm. Yaxşı. Ondan öncə bax, görürsən ekranı, təmərin. Görürəm. Birinci təmrinə bax. Ha? Oxu. Şərt oxuyum. Oxu. İqra və kütüb məədabıti əvəxiril kəliməti. İqra və kütüb nədir? Oxu və yaz. Məədabıti əvəxiril kəlimət, əl-kəlimət, kəlimələr, sözlər. Söz. Əvəxir, sonları, sonlar. Məadab da, yəni düzəldərək. Yəni sözlərin sonlarını düzəldərək oxu və yaz. Yaz. İndi Abdurrahim. Bəli. Sən mənə de görüm. Biz dedik ki, sözlərə, isimlərə əl qoşularsa o nə olur? Müəyyənlikdə olur. Ərəbcə nədir? Ərəbcə isim dedik, iki yerə bölünür. İsim, sonra sxem çəkdim, iki xət. Birinci, ikinci, hansıları idi? Yadımdan çıxmayı. Nəkira, mərifə. Nəkira, qeyri məyyən, məyyənlik. Əl-mərifə, məyyənlik. İndi bu sözləri görsən, burada yazılıb. Birinci sətir oxu. Mənə sözü oxuyandan sonra, qulaq az. Sözü oxuyandan sonra deyirsən ki, bu... Nəkiradır, yəni qeyri-məyyən isimdir. Bu isə mərifədir, yəni məyyən isimdir. Yaxşı? Yaxşı. Bismillah. Məscidun. Həzə nəkira. Aha. Əl-məscidu. Həzə mərifə. Abdurrahman kömək eləmir orada sənə. Yox. Tamam. Hədə demək. Nəkirə mərifədir. Əlmə. Mərifə. Mə. Nəkirə. Mə un deyir, bu bilinsin. Mə un. Nəkirə. Əlbəytu. Mərifə. Mərifətun. Bəbun. Nəkirətun. Qaləmun, nəkirətun. Əl-qaləmu, mərifətun. Barakallah. Roman qardaş Həmidov, aç mikrofonu, buradasın sən. Bəli. İkinci sətri oxu. Əl-kəlbun. Necə? Bir də? Əl-kəlbun. Əl-kəlbun. İkinci sətri dolu. İkinci sətri bu söz. Əl-kəlbun. Mən səni sonunu eşidə bilmirəm. Mənə elə gəlir ki, sən əl-kəlbun deyirsən, düzdür?
Bəli, bəli. El kelbun. Bəs biz axı demişdik bir sözdə əllə tənvin eyni ola bilməz, yəni bir sözdə gələ bilməz. Hə, el el kelbu. Ay sağ ol. Nədir? El kelbu. Mərufə. Mərufə. Yaxşı, sonra kelbun. Nəkra. Bir də de. Kelbun. Aha. Nəkra. Aha. Qamisun. Nəkra. Vələdun. Səmdən ekran düzəldim, irləşdi. Qamisun. Qamisun. Nəkra. Vələdun. Nəkra. Ekran oynayır, ey müəllim. Sən də oynayır, məndə sabitdir. Ha, bir dəqiqə, ha. Vələdun. Vələdun nəkra. Əl-hicə həcəru. Əl-həcəru. Mərifə. Əl-vələdu. Mərifə. Himərun. Nəkra. Əl-himəru. Mərifə. Hə. Davam edək, iki dənə söz qalın. Əl-hisənu. Əl-hisənu. Bir də. Əl-hisənu. Asan. Mərifə. Hisanun. Nəkra. Yaxşı, barakallah fikum. Bu tapşırığı yazacaqsınız inşallah birinci günə. Neyinəyəcəksiniz? Bəli. Demək, iki sətirdə yazacaqsınız. Ya iki, yəni iki, dəftəri iki yerə bölüb yaza bilərsiniz. Fərq eləmir. Nəkraları bir tərəfə, mərifələri bir tərəfə. Yaxşı, ayrı-ayrı yazacaqsınız. Məsələn, bir tərəfdə məscidun, məun, bəbun. Öbürü tərəfdə əl-məscidu, əl-məu. Əlbeytu və s. Və hərəkələyəcəksiniz təbii ki. Hərəkələrini də qoyacaqsınız. Yaxşı, yazıram. Ev tapşırığı 1. Yazırsınız hərəsini bir tərəfdə, yəni nəkrə ilə mərifəyə bölürsünüz bu sözləri. Ya istəyən varsa belə də ayıra bilərsiniz. Yəni sözləri yazın, nəkrənin altından bir xətt çəkin, mərifənin altından iki xətt. Əsas bizə olan odur ki, bunları fərqləndirəsiniz və hərəkəliyirsiniz yazdığınız sözləri. Sonra bağlı mikrofonu. Sonra keçirik. Hə, mikrofonu açsın Cavid qardaş. Məllim, bu nəkrə ilə mərifəni başa düşmədim. Mən, məsələn, o fərqləri nədə idi onların? Kesin kimdir danışan? Cavid. Hə, bu dəqiqə Cavid. Bir dəqiqə. Nəkrə ilə mərifənin fərqi nədir, qardaşlar? Biz dedik ki, İsimlər iki hissəyə bölünür. Nəkira, yəni təzdən bunu yazıram. Əl isimə iki hissəyə bölünür. Ən nəkira bir də əl mərifə. Demək, bunların fərqi nədir? Cavid, eşitirsən məni? Bəli, bəli. Ən-nəkira qeyri-müəyyən bir isimdir. Qeyri-müəyyən. Yəni, kitab, qələm, stul, yaxşı, dəftər və s. Qeyri-müəyyən. Yəni, müəyyən olaraq bilmirsən ki, hansı kitabdan, hansı qələmdən, hansı stuldan söhbət gedir. Hə, başa düşdüm. Hə, ümumi bildirir də, cinsi bildirir.
İnsan. Yadmaq üçün. Yadmaq üçün. Hə. Amma əl-mə'rifə isə artıq bilirsən ki, sən nədən gedir söhbət. Yəni, hansısa bir kitabdan danışırıq, məsələn, sonra deyirsən ki, məsələn, əğtinil kitab. Kitabı mənə ver. Kitabı. Artıq bilinir hansı kitabdan gedir. Başa düşdün. Ancaq deyirsən ki, əğtinil kitabən tənvinlə qeyri-müəyyənlikdə, onda hər hansı bir kitab. Mənə bir kitab ver. Belə. Yəni, bundan fərqi budur. Yaxşı, əgər yazmamışsınsa qayda olaraq yaz. Məncə yazsaydın, evdə oxuyub bunu yadında dalardı. Yaxşı, qayda tapşırığa sən gözləmirdin bunda. Hə, indi görsən burada birinci təmrini. Görsən? Bəli. Eyni şeydir. İqra vaktub məadabxı avaxiril kəlimət. Sözlərin sonlarını düzəldərək oxu və yaz. Oxu. Birinci sətri oxu. Bismillah. Hərəkətsiz biraz çətinlik çəkin. Bəs öyrənməli idin də o sözü. Oxu. Cavid oxursan? Bəbun, hə. Bəbun. Bəbundur o. Diqqətli ol. Öydürəm səhə üçün. Burada nə var, bax? Bu nədir? Əliflən. Necə oxunur? Bə hansı hərfdəndir? Qəməridir yoxsa şəmsi? Bunlar yaxşıdır. Yaxşı, təkrarlayarsan, Cavid. Bağla mikrofonu. Kim qalıb bizdə burada? Rəsul, aç mikrofonu. Rəsul buradadır. Rəsul yoxdur. Əfqan qardaş, aç mikrofonu. Bəli. Oxu, qardaş. Birinci sətri oxu. Əl-bəbu. Əl-bəbu. Nədir bu? Mərifədir, nəkirə? Mərifə. Niyə? Çünki bilinir söhbətdə hansı kitabdan gedir. Yox, yazıda nədir onun əlaməti? Yəni, harada bildin? Əl-əl-əliflə. Barqalafir. Əl-bəbu oxudun. Niyə görə buradakı ləmi oxudun? Çünki bə hərfi qəməri hərfdir. Orada ləm oxunur. Barakolafik. Davam elə. Ət-təciru. Aha. Bu da tacir. Yəni ki, hansı tacirdən gedir? Tə hərfi də burada şəmsi hərfi olduğu üçün şəddə gəlir. Ət-təciru oxunur. Düzdür. Sonra? Ən-nəcmun. Aha. Burada da yenə nun hərfi, şəmsi hərf olduğu üçün. Aha, davam. Əl-qaməru. Burada isə qaf hərfi, qəməri hərf olduğu üçün əl-qaməru oxunur. Aha. Əd-dikun. Burada da dəl hərfi. Əd-dikun. Aha. Burada da dəl hərfi, şəmsi hərf olduğu üçün şəddə ilə oxunur. Barakallahi, bəsdir. Mikrofonu açsın Raman qardaş Bayramov. Bəli, məllim. İkinci sətri oxu. Əs-səriru. Əcəl mərifətu. Davam edeyim, məllim?
Həzə demə, həzəsiz deyək, mərifə. Sonra, əs-səriru mərifə, yaxşı. Niyə görə əs-səriru oxudun, əl-səriru oxumadın, onu da başa sal. Çünki sin hərfi şəmsi hərflərdəndir. Yaxşı, sonra? Əl-beytu. Əl-mərifə. Burada da bə hərfi qəmər hərflərdəndir, ona görə əlif-ləm oxundu. Ləm oxundu orada. Aha, sonra? Əl-məscidu. Yenə həmçinin burada mim hərfi qəmər hərfdir, ona görə ləm oxunur. Bəsdir, barakallafik, bəsdir. O, açsın mikrofonu. Zahid, qardaş. Bəli. Hə, davam elə. Ər-racilu. Burada ra hərfi, şəmsi hərfi olunca ra oxunur. Həmçində mərifədir. Sonra. Ra oxunur deyəndə ki, ləm oxunmur, ra şəddələnib oxunur. Bəli, ra şəddələnib. Aha, bəli. Sonra? Əs-sukkaru. Burada da sin şəmsi hərflərdir. Həmçində söz özdə Əl-mərifə. Aha. Mərifədir. Sonra? Əl-varaqu. Burada vav, qəməri hərflər olduğu üçün əlifləm oxunur. Həm də söz özdə mərifədir. Barakallahu, bağla mikrofonu. Bu da bizdə oldu, qardaşlar. Siz qeyd edin öz kitablarımızda. Bu da oldu bizdə ev tapşırığı 2. Eyni qayda. Bayaq nə dedimsə eyni. Sadəcə burada necə bölürsüz? Qəməri hərflər olanı bir tərəfə yazırsınız, şəmsi hərf olanı bir tərəfə. Məsələn, əl-bəbu, ləmi oxuduz. Dediniz ki, bə qəməri hərf olduğuna görə ləmi oxudum. Əl-bəbu dedim. Düzdür? Əb-bəbu deməli. Yaxşı, bunu yazırsan, məsələn, sağ tərəfə. Qəməri hərflərin tərəfinə. Ət-təciru. Burada ləmi oxumadım. Əl-təciru demədim. Ət-təciru dedim. Tə şəddələnərək oxundu. Demək, bu nədir? Tə şəmsi hərfdir. Bunu yazıram, məsələn, sol tərəfə. Aydındır. Sonra qəməri hərflər olan hamısını sağ tərəfdən yazıram. Şəmsi hərfləri sol tərəfdən belə ayırıram. Ondan sonra da təbii ki, hərəkələrin qoyuram. Sözlərin, bütün hərəkələrini qoyuram. Bu oldu ikinci F tapşırığı. Bildiniz də bir... Tapşırıqa yazdım, tapşırıq kitabına. Bəli, əgər tapşırıqdırsa, demək tapşırıq kitabına yazılır. Bu bir, fikir verin, qeyd eləyin. Neçən zəhvədə bu? 15-ci zəhvədə bu bir. Birinci. Sonra 17-ci zəhvədə də bu ikinci tapşırıqdır. Dediyim bu qaydada yazırsınız inşallah. İndi bugün cəmi bir dənə asan bir qayda keçəcəyik. Lövhəyə diqqət eləyin. Bir dəqiqə. Biz bu vaxta can danışırdıq kəlmələrdən. Kəlmələr demişdik ki, sözlər nədir? Məsələn, üç yerə bölünür. İsim, fiil, harf. Düzdür. Sonra ismin bəzi növlərini keçmişdik. İsim müzəkkər ola bilir, ya müzəkkər olur, ya müənnəs, yəni ya kişi cinsi, ya qadın cinsi, ya mufrad olur təkdə, ya müsənnə olur ikilikdə, ya cəm olur çoxluqda, cəmdə, düzdür və s. İsmin bəzi yəni növlərini keçmişdik. İndi isə bir balaca cümlə barədə danışacaq. Yəni cümlə nədir qardaşlar? Sözlər bir-birinə qoşulur. Tam bir məna ifadə edir, bir cümlə çıxır da ortaya, düzdür. İndi bu qaydanı qeyd edin, yenə də ən asan, ən müxtəsər şəkildə bir qayda yazacağım sizə inşallah. Baxın. Xəyal oxumamışsan da, Xəyal aç mikrofonu. Bəli, məlim. Oxu bir dənə bunu. Əl-cümlətu. Aha, nə deməkdir? Cümlə.
Yaxşı. Ha. El ismiyyatu el feiliyyatu. Qayda olaraq necə deyərsən? Cümlələr isimdən və feildən ibarətdir. Bir dəqiqə. Cümlələr isimdən və feildən ibarətdir. Yox. Belə deyək də. Cümlələr ərəb dilində cümlə iki növ olur. İki növ olur. İsmi cümlə feili cümlə. İsmi cümlə bir də feili cümlə. Feili cümlə. Yazın bunu qayda olaraq. Ərəb dilində cümlə iki növ olur. İsmi cümlə və feili cümlə. Kim var burada? Azər, aç mikrofonu. Bəli. Azər buradasan. Azər bir dənə qaydanı de. Ərəb dilində cümlə iki sözün olur. İki cür olur. Ya ismi cümlə ya feili cümlə. Barakallahu fik. İndi bugün keçəcəyimiz bizim qardaşlar. Ümumiyyətlə hələ ki, yəni danışacağımız ismi cümlələr olacaq. Bu da tapşırıq dəftərinə işlənir, müəllim. Tapşırıq dəftərinə işlənəcək yoxsa? Qardaşım, bu tapşırıq deyil axı, bu qaydadır. Əgər qaydadırsa, demək qayda dəftərinə yazılacaq. Yəni bu belə çəkdiyi başa saldıqlarım hamısı qaydadır. Qaydalar qayda dəftərinə yazılır. Kitabda olan tapşırıqlar. Üzürlü sayın, bir dənə sual verim. Demək 3 dənə dəftərimiz var bizim. Biri lüğət, biri qayda, biri də tapşırıq. Hərəsi ayrı-ayrı var. Bəli. Sualını bəs. Sualım da budur ki, yəni onu gəl sonra danışarıq. Gəl onu sonra danışarıq. Yaxşı, tapşırıqları yoxlayanda inşallah. Yaxşı. Demək cümlə ya ismi cümlə olur ya feili cümlə olur. Adlarını da yadda saxlayın. İsmiyyə, feiliyyə asandır. İsim, feil. Bizdə də belədir. Yaxşı. Bunu yazdınız. Keçirik ikinci lövhəyə. Biz hələlik feili cümlələrlə bizim işimiz olmayacaq. Bizim işimiz olacaq el cümlətu el ismiyyətu ismi cümlə el cümlətul ismiyyətu. Mən belə yazdığımı başa düşürsünüz qardaşlar, yoxsa çətinliyi çəkirsiniz? Fərhad qardaş. Bəli. Yazım aydındır. Oxumaq olur. Demək olar ki. Qələm biraz narahatdır. Yazış üçün olan qələm deyil. Ona görə biraz narahat yazılır. Yaxşı. Əl cümlətül ismiyyətü nədir? İsmi cümlə. İsmi cümlə qardaşlar. Əsası iki sözdən ibarət. Fikir verin. Yazın bunu. Çalışacağım biraz səliqəli. Yazın. Alınsa. Oxu. Kim idi bizdə? Fərhad qardaş oxu. El cümlətu el İsmiyyətu. Hayır kardeş. El cümle el ismiyyətu. El cümle el ismiyyə. Ha. Aşağıdaki ne okundu? El müftəda el müftəda u el müftəda u xabru. Xabru. El xabru. El xabru. Azərbaycanca nədir? Yəni müftəda və xabru olar.
Bəli, yazın. Mübtədə bir də xəbər. Demək, ismi cümlə iki hissədən ibarət olur. Yəni, əsasən də, yəni əsası ismi cümlənin iki dənə sözdür. Birincisi mübtədə, ikincisi xəbər. İndi misallarla başa düşəcək inşallah. Bunu yazın, lövhəni deyişirəm. Mikrofonu bağlayın. Mikrofonu açsın Orxan qardaş. Bəli, müəllim. Yazdığımı oxuyarsın. Əl-məscidu. Qoy hərək eləyim ki, kiməsə çətin ola bilər. Kəbirun. Əl-məscidu kəbirun. Bəli, müəllim. Demək, mən deyirəm ki, bu Əl-məscidu sözü mübtədadır. Bəli. Mübtədə. Kəbirun sözü isə nədir? Xəbər. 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 İndi bağla mikrofonu. Fikir verin, izah edirəm. Diqqətlə fikir verin. Xüsusən də bu dərsləri keçməyənlər. Mübtəda, qardaşlar, adətən cümlənin birinci sözüdür. Cümlənin əvvəlində gələn sözdür. Adətən. Təbii ki, istisnalar da ola bilər. Amma əsasən, adətən cümlənin əvvəlində gələn birinci isim nədir? Mübtədadır. Və mübtəda adətən, yenə deyirəm adətən, mərifə olur. Mərifə nədir, Cavid? Mərifə nədir? Mərifə. Nəkrə mərifə. Təkrarla. Kimdir orada? Elçin, aç mikrofonu. Bəli, bəli. Elçin, nədir mərifə? Məyən olmuş, məyən olmuş. Hə, yəni məyən, məyən isim. Mübtədə adətən, qardaşlar, mərifə olur, yəni müəyyən isim olur. Biz demişdik ki, müəyyən isim, yəni əsasən biz əli keçmişdik də, əllə başlayan sözlər demişdik ki, nədir? Mərifədir, müəyyəndir. Görsən, burada da Əl-məscidu kəbirun. Bu birinci söz görsən, əllə gəlir. Yaxşı. Sonra, Elçin xəttə qal. Demək, oxu. Zeydun talibum. Nə deməkdir? Zeyd tələbədir. Zeyd tələbədir. Yaxşı. Zeyd. Ha. Aha, Zeyd nədir? Mübtədadır, xəbərdir. Mübtədadır. Müəyyənlikdədir. Ayso. Niyə müəyyənlikdədir ki, Elçin? Addır ona görə. Adam adıdır. Xüsusi addır ona görə. Barakallah. Görsən, əl olması vacib deyil də. Biz hələlik ki, mərifənin, yəni müəyyən isimlərin hələlik iki hissəsini keçmişik. Yəni, əl barədə geniş danışmışıq. Bir də, yəni işarə olaraq sizə demişəm ki, əgər xüsusi ad olarsa, o da həmişə mərif olur. Demək, Zeydun talibun. Zeyd cümlənin əvvəlində gəlir, isimdir hə? Və mərifədir, yəni müəyyəndir. Ona görə də olacaq mübtəda. Bəli. Yaxşı, yaxşı, barakallah, fiq, bağlar mikrofonu. İkinci hissəyə isə talibun sözünə isə deyirik ki, xəbərdir. Yaxşı,
Bunlar ümumiyyətlə nədir? Mən indiki vəziyyətdə sizə gəliz-gəliz təriflər deməyəcəm kitablarda olanları. Sadəcə başa salmağa çalışacağım. Demək, mübtəda cümlədə, ismi cümlədə əsas nədən gedirsə söhbət, o nədir? Mübtədadır. Yəni, kim barədə biz danışmaq istəyirik, xəbər vermək istəyirik? O olur mübtəda. Məsələn, burada deyir ki, Zeydun talibun. Zeyd tələbədir. Biz kimi barədə xəbər vermək istəyirik, danışmaq istəyirik? Nəyi bildirmək istəyirik? Zeyd barədə. Düzdür? Ona görə də Zeydi birinci deyirik və bu olur mübtəda. Sonra ondan xəbər verən bir söz, onun halını bildirən bir söz, onu barədə danışan bir söz, ondan sonra gəlir, olur xəbər. Talibun, tələbədir. Aydındır. Mübtədadan sonra gəlir xəbər, birinci mübtəda gəlir, sonra xəbər. Bəzən yerləri dəyişə bilər bəzi vəziyyətlərdə, onu hələ keçmirik. Onu inşallah vaxtı gəlinə keçəcək. Amma hələlik bizim indi oxuyacağımız cümlələrdə yadda saxlayın ki, birinci müəyyənlikdə olan söz olacaq mübtəda, ondan sonra gələn qeyri-müəyyənlikdə olan söz isə olacaq xəbər. Kim qaldı bizdə burada oxumamış? Müthiş qardaş, aç mikrofonu. Buyurun, mən. Demək, burada mənə başa sal bir dənə, bayaq dediyim mənayla. Əl-məscidu kəbirun, oxu. Əl-məscidu kəbirun. Burada biz nə barədə danışmaq istəyirik? Biz burada müəyyən məscid haqqında məlumat veririk ki, məscid böyük, yəni müəyyən bir məscid haqqında. Biz burada hansısa bir müəyyən məscid barədə danışmaq istəyirik və məscidin məscid barədə xəbər vermək istəyirik. O danışmaq istədiyimiz söz olur bizdə nə? Danışmaq istədiyimiz, nəyin haqqında danışmaq istəyirik, o olur mübtəda. Yəni, məlumat verəcəyimizsə olur xəbər ki, yəni müəyyən olur. Yəni, onu barədə verəcəyimiz məlumat, xəbər, nə bilim, vəsf və s. Olur bizdə nə? Xəbər. Xəbər. Aydındır, bir dənə qoy, açıq. Yaxşı, bağla mikrofonu. Bu məsələni başa düşməyən varsa, bir dənə əlini qaldırsın. Mübtəda və xəbərin mənasını başa düşməyən varsa, əlini qaldırsın. Abdurrahman, aç mikrofonu. Bəli, mənim. Abdurrahman, cümlə barədə danış mənə. Ərəb dilində cümlə iki cür olur, ismi cümlə və feili cümlə. Aha. İsmi cümlə iki hissədə ibarətdir, mübtəda və xəbər. Başqa şeylər də var, yəni əsası cümlənin mübtəda və xəbərdir. Bəli, sonra necə müəyyən eləyirik ki, bu mübtədadır, bu xəbərdir? Haqqında mübtəda danışılan... həmçə nə olur? Adətən nə olur? Əlifləmlə gəlir. Əlifləmlə gəlməsi şərt deyil də. Nə olur? Çünki biz dedik Zeydun talibun. Zeyd yenə də mübtəda idi, amma əlifləmsiz idi. Hə, əl qoşulan, əlifləm qoşulan sözlər xüsusi adlara nə deyirlər? Nədir o? Nə kiradır, yoxsa mərifədir? Müəyyənlikdə olur, mərifə. Barakallahu fiq. Demək, mübtəda adətən nə olur? Mərifə. Yəni, müəyyənlikdə olur. Və cümlənin harasında gəlir? Əvvəlində. Ay, sağ ol. Bəs mənaca nədir, Abdurrahman? Yəni, mübtədanın xəbəri necə fərqləndiririk? Yəni, bir şey barədə danışmaq istəyirik. Yəni, cümlədə əsl olan söz. Yəni, biz bu söz barədə, bu isim barədə məlumat vermək istəyirik. Həmən o isim nədir? Nə adlanır? Mübtəda. Ay, sağ ol. Bəs sonra, yaxşı, sonra xəbər. Davam edəndir. Mübtədadan sonra biz o söz barədə neynəsə xəbər verməliyik də, düzdür? Hansısa bir isimdən ona xəbər ver. Məsələn, deyirik ki, Zeyd.
Zeyd barədə xəbər vermək istəyirik, danışmaq istəyirik. Zeyd nə? Nə olub Zeydə? Qeyrməyən. Zeyd nədir? Tələbədir. Demək, bu tələbə o cümləni, o mənanı tamamlayan o ikinci söz nə olur? Xəbər. Nə olur, Abdurrahman? Xəbər. Xəbər, barakallah deyək. Aydındır. Yəni, biz əgər desək ki, Zeyd. Dediyi durduq, Zeyd. Bu cümlədir? Yox. Xeyr. Bu tam mənadır, tam bir mənanı ifadə eləmiş oluruq. Yox. İstərsən, deyəsən, Zeyd. Dalı, sonra Zeyd nə? Həmən o söz, onu açıqlayan o nə? Belə deyə də sualına cavab verən söz nə olur? Xəbər olur. Xəbər. Birinci olur mübtəda, ikinci olur xəbər. Məncə anlaşıldı. Yaxşı, kitaba qayıdaq. Kimin nəsə sualı olanda əli qaldırın, mən baxanda söz verəcəm inşallah. Yaxşı. Mikrofonu açsın. Bizdə kim oxumayıbsa o. Kim var bizdə oxumayan? Məncə hamı oxuyub. Rəsul buradadır. Rəsul buradasansa aç, bayaq adını gördüm. Bəli, bəli, buradayam. Hə. Oxu, qardaş. Bismillah. Oxud. Çox gözlətmə bizi. Rəvan oxu. Oxu, müəllim. Əl-qələmi məksur. Bir də oxu. Əl-qələmi məksur. Ha, bunların hansı mübtədadır, hansı xəbərdir? Mübtədə Əl-qələmu məqsulundakı xəbər. Əl-qələmu sözünün mübtəda olduğunu nədən bildin, nə əlamətdən bildin, hardan bildin? Mənim üçün əlifləmləndir. Bir də sözün cümlənin əvvəlindədir. Bəli. Xəbər isə hələ ki, bu cümlələrdə deyirik, xəbər isə indi tənvinlə olacaq, yəni nəkrə olacaq. Yaxşı, sonradan keçəcək ki, xəbərin növləri var. Amma hələlik bizim bu cümlələrdəki xəbərlər nə olacaq? Nəkrə olacaq, tənvinlə olacaq. Bax, fikir versən, məksurun. Yaxşı. İkincini də oxu, Rəvan. Əl-bəbu məftuhun. Aha. Qapı açıqdır. Mübtəda xəbər. Əl-bəbu müftəda məftuhun açıq. Əl-bəbu. Bağla mikrofonu. Bağla. İmran, aç mikrofonu. İmran. Mən deyəsən, videoları açdırmalı olacağım. Çünki bəzən kimsə gedəndə ya dərsdə olmayanda xəbərim olmur. Abdurrahim, aç mikrofonu. Bəli. Oxu növbəti cümləni. Əl-vələdu cəlisun, vəl-müdərrisu vəqifun. Tərcümə elə birinci. Uşaq oturub, müəllim isə ayaq üstədir. Heç mənə deyən yoxdur ki, bayaqdan. Bu söz... Yeni sözlərin mənasını niyə yazmırsan? Məksurun. Sınır. Məksurun. Sınmış. Sınır. Sınıq. Şəkildə var da mənim. Ola bilər. Sınmış. Kimsə başa düşməsin. Yaxşı. Cəlisun oturmuş. Aha, davam elə.
Həmin cümləni oxuyum. Davam edə də valimudərrisu. Valimudərrisu vaqifun. Müəllim isə ayaqüstədir. Ayaqüstədir. Mən durmuş yazıram eyni olsun deyə, amma bilin ki, ayaqüstə. Ayaqüstə. Qeyd edeyim bunları lüğət dəftərinə. Lüğət dəftərinə. Yaxşı? Yaxşı. İndi mənə bunları de görüm. Mübtəda hanı, xəbər hanı. Əl-vələdu mübtəda cəlisun xəbər. Əl-müdərrisu mübtəda vaqifun xəbər. Yaxşı. Bunu iki yerə böldük. İki cümlə kimi baxdıq. Bəli. Niyə görə əl-vələdu mübtədadır, cəlisun xəbərdir? Çünki burada mübtəda haqqında danışılan isimdir. Burada da vələdun haqqında danışılır. Yəni, həmin isim haqqında danışılır. Uşaq oturur. O birisi də nədir? Cümlənin mənasını tamamlayır. Xəbər verir, olur xəbər. Yaxşı, bağla mikrofonu. Haqqında danışılan haqqında xəbər verir. Barakallahu fi. Bağla mikrofonu. Rəsul, aça bilirsən mikrofonu? Bəli, bəli, aça bilirəm. Oxu. Hansı müəllim? Əl-kitəbu cədidun. Oranı mı? Hə. Əl-kitəbu cədidun və qələmu qədimun. Kitab yenidir, qələm isə köhnədir. Əl-kitəbu mübtədadır. Cədidun xəbərdir. Və qələm o da mübtədadır. Qədimun isə xəbərdir. Başa sal, niyə? Əl-kitəbu müəyyən isimdir, başına gəlib, xəbər isə kitab haqqında xəbər, yəni kitab yenidə xəbərdir. Yeni kitab. Yaxşı. Qoy bunları da yazam. Demək, cədidun yeni, qadimun köhnə, qədim. Sonra xəyal aç mikrofonu. Bəli, bəli. İkinci cümləni oxu. Əl-himə-və səqibun vəl-hisanun kəbibun. Eşkək uzun qulaq balacadır, at isə böyükdür. Burada himə-vun mübtədadır, səqibun xəbərdir. Himarundur ki, orada. Əl-himəru, aysa. Sonra? Əl-hisanu, burada mübtədadır. Kəbirin isə xəbərdir, inşallah. Ne üçün də? Yəni, hansı əlamətdən bildin ki, bu mübtədadır, bu xəbərdir? Yəni, orada danışılan uzunqulaq haqqında danışıldığı üçün, yəni, əsas nöqtə ona yönəldiyi üçün bilir ki, mübtədadır. Və əlamətində, yazıda əlaməti nədir? Yazıda əlaməti nədir? Balaca olduğu haqqında. Bir də əlifləm gəldiyi üçün. Demək, bu mərifədir birinci, düzdür. Əl-himəru sağırın. Biz dediyim, mübtəda adətən mərif olur. Və sözün də əvvəlində gəldi. Sağırın də əvvəlində. Aha, barakallah fiq. Bu əl-hisan kəbir eyni şey. Yaxşı, bağla mikrofonu. Oxsun. Oxsun. Abdurrahman. Qafo, üçüncünə. Əl-kursiyyü məksurun. Aha. Burada kursiyyün mübtədadır, məksurun xəbərdir. Məksurun keçmişdir, biz nə idi məksurun? Sındıq. Yaxşı, bir dənə yuxarı baxın, bunu unutmuşuq. Baxın, burada keçməyənlər var bu kitabı, ona görə mən yazmalıyam bu sözləri. Məftuhun sözünə bax. Baxın, mənası nədir? Açılmış və ya açıq. Açıq. Yaxşı. Hə, davam elə. Əl-mindilu vasixun. Aha. Dəsmal kirlidir. Burada dəsmal mübtəda vasixun kirli isə xəbərdir. Aha. Demək, mən burada təzə sözlər dərsin axırında gələcək.
Mən daha burada yazmıram. Yazmaq biraz çətindir kitab üstündə. Yaxşı, izah elə mənə. Hansıdır mübtəda, hansı xəbər və niyə? Mindilyon sözü mübtədadır. Mindilyon deyil axı. Mindilu, mindilu. Əl mindilu. Əl mindilu mübtədadır. Vasixun xəbər. Niyə əl mindilu mübtədadır? Çünki müəyyənlikdədir. Vasixun isə onun hansı halda olduğunu bildirir. Yəni xəbəri, onu xəbər verir. Yaxşı, bəsdir. Barakallah fiq. Roman Bayramov, açın mikrofonu. Bəli, müəllim. Oxu. Əl-mə'u bəridun. Tez-tez. Su soyuqdur. Eyni qayda. Su soyuqdur. Aha. Mübtədə hansıdır, xəbər hansıdır? Əl-mə'u mübtədə bəridun xəbərdir. Əl-mə'u. Davam elə. Əl-qəmaru cəmilun. Ay gözəldir. Əl-qəmaru mübtədədir, cəmilun xəbərdir. Bəsdir. Açsın mikrofonu. İmran. İmran. İmran yine yoktu. Yaxşı. Orxan. Bəli, müəllim. Oxu. Əl-həcər səqilun vəl-vərəqu xafifun. Bu, ondan qabaqkin deyəsən oxumadıq, yoxsa oxudu? Əl-qəmər cəmilun. Ha, bəli, müəllim. Əl-beytu qaribun vəl-məscidu bəidun. Məscid, məscid, ev yaxındadır, ev yaxındır, məscid uzaq. Əl-həcəru səqilun vəl-vərəqu xəbər. Əl-beytu mübtəda qaribun xəbər, əl-məscidu mübtəda bəidun xəbər. Sonra, bəsdir, bəsdir, bəsdir. Xəyal oxudu da deyəsən, bayaq oxuyan kim idi? Xəyal oxumamışsan. Bəli, oxumuşam. Oxumusan, yaxşı. Müthiş qardaş, açsın mikrofonu. Bəli, müəllim. Oxu, Əl-Həcəru. Əl-Həcəru səqilun vəl-vərəqu xəfifun. Bir də oxu. Əl-Həcəru səqilun vəl-vərəqu səqilun. Səqilun. Dil biraz çıxır da, hə? Sə, əs-sə, sə. Səqil. Səqilun. Səqilun. Yaxşı, tərcümə. Əl-Həcəru həcəru səqilun vəl-vərəqu xafifun. Demək, daş ağır, vərəq isə yüngüldür. Burada demək, Əl-Həcəru əl-vərəqu mübtəda səqilun xəfifun xəbərdir. Barakallah. Bəsdir. Cavid, aç mikrofonu görüm. Bəli, mən. Oxu. Qəli söz işləyən. Əllə dənu həvru. Aha. Deməli, istidirə həvru. Bəli. Əllə mən nəli? İstidir. Aha. Mübtəda hansıdır, xəbər hansıdır? Süd mübtədadır, xəbər dəkən istirdə, yəni bildirir ki. Yəni, əllə bənu nədir? Xəbər. Əllə bənu. Mübtədadır. Aha. Hər bu nədir? Xəbər. Niyə görə əllə bənu mübtədadır, Cavid? Çünki əlifləmlə gəlir. Hı-hı. Bir də ki, öndə gəlir də. Barakallah. Mənaca da biz əlləbən barədə xəbər vermək istəyirik. Ona görə də harrunu artırırıq ora. Hə? Əlləbən qalır mübtədə, harrun olur xəbər. Davam elə. Əslində qaydalar bəzilərini bilirəm, söz çaşıram məsələn. Eyv yox, inşallah. Əl-qami su, əl-qami su nəzi, nəzi, nəzi fun. Nəzi fun. Nəzi fun. Bir də? Nəzi fun.
Mənası? Köynək təmizdir. Aha, mübtəda xəbər. Köynək mübtədadır. Köynək demədə ərəbcə deyək. Köynək bizi maraqlandırmır. Ərəbcə kilən söz var. Hansı mübtədada, hansı xəbər? Əl-qamisun mübtədadır. Əl-qamisun. Əl-qamisun mübtədadır. Nəzifun xəbərdir. Barıq olar. Bağla. Ev tapşırıqlarını keçək. Bir dəqiqə baxım, görün burada. Yaxşı, ev tapşırığına keçməmişdən qabağa qoy bir dənə baxım sizdə görüm. Kim var, kim yox? Kimin əli yuxarıda, kimin əli aşağıda? Sualı olan var? Mikrofonları bağlayın da, danışmayan mikrofon bağlasın. Yaxşı, sualı olan Əfqan qardaş buyur. Roman qardaş gözlə, sənə də söz verəcəm. Bu təzə sözlərin mənalarını yazardıq da bir dəqiqə. Yazacağıq inşallah. Elə kitabın özündə aşağıda gələcək. Orada hamısını yazacağıq. Yaxşı? Yaxşı. Sonra Roman. Roman qardaş. Bəli. Əlivi qaldırmışdın. Müəllim, mən elə qaldırırdım, görüm o işarə bildirir sizdə. Deməli, məsuliyyətli dərs keçməyimə görə istəyirəm ki, mən bir dəfə dərs keçmişəm, məsuliyyətsizlikdən yenə dala qayıtmışam. Qaydaları necə yazmaq lazımdır? Allahın izniylə o qaydaları özünüz göstərərsiz, dəftərə ucuz işləyərik ki, qarışdırmayaq. Yaxşı, rahat olma. Sən dəftərlər barədə unut, dəftər problemini sən unut. İnşallah yaxşı olacaq. Yaxşı, əsas o da öyrən. İndi bugün dəftərlərə baxanda görəcəksən qardaşlar necə yazıb, sən də inşallah elə yazarsın. Yaxşı? İnşallah. Dəftər söhbətlə çox şey eləmə, yəni dərinə getməyi. Barakallah. Yaxşı, başqa sualı olan, İmran girə bilmir nədənsə deyəsən dərsə. Aha, girdi. Hə, başqa sualı olan yoxdur. Yəni, bir dənə İmrana bir cümlə oxutmaq istəyirəm. Qoy kitabı açaq. İmran, hazırlaş. Mikrofonu aç. Sən deyəsən, internetində problem var. Gedirsən, gəlirsən. Bismillah. İmran, buradasan? Bəli, müəllim. Deyən bir dənə baxım, sənin bildiyin sözlərdən buradan. Hə. Aha. Ekranı görsən İmran? Bəli, müəllim. Bax, bu tapşırığı oxu. Oxu. Görmürsən deyəsən sən oranı, dayan. İkincini, İmran. Aha. Nə deməkdir? Oxu və əzbərlə. Oxu və problem yoxdur. Əzbərlə ancaq burada yazılıb uqtub. Yəni, yaz. İqra, oxu, uqtub, yaz. Oxu və yaz, yazılıb. Yaxşı. Birincini oxu, İmran. Əl-məktəbu məksurun. Bir də? Əl-məktəbu məksurun. Barakallah. Nə deməkdir? Parta sınıqdır. Yaxşı, burada mübtəda hansıdır, xəbər hansıdır? Xəbər məksurundur, sınıqdır. Birinci mübtədadan başla da. Mübtəda əl-məktəbudur. Hardan bildin ki, əl-məktəbu mübtədadır? Çünki müəllim müəyyəndir. Barakallah. Və cümlənin arasındadır? Əvvəlində. Ay, sağ ol. Barakallah. Yaxşı, bağlı mikrofonu. Qardaşlar, fikir verin. Ev tapşırıqlarıdır. Buradakı ev tapşırığı bir. Bunu bildiniz. Düzdür.
Bir. Sonra eyni ona oxşayan bir dənə də burada tapşırıq vardı. Yazdıq ki, F tapşırığı 2. Qeyd eləyin hamısını. Roman qardaş, qeyd elə kitabın üstündəki biləsən nələri yazmaq lazımdır. Bu iki tapşırıqda dedik ki, yazırsınız, hərəkəliyirsiniz və ayırırsınız. Bu birinci tapşırıqda mərifə, nəkranı bir yerə yazırsınız, mərifəni bir, elə fərqləndirirsiniz. Yaxşı. Burada isə, burada nə demişdik? Burada demişdik ki, qəmeri hərflərini bir tərəfə yazırsınız, yəni qəmeri hərfləri olan sözləri bir tərəfə yazırsınız, şəmsi hərfdə olan sözləri o bir tərəfə, bunları da yenə də hərəkəliyirsiniz. Bu iki dənəsi aydındır. Davam edirik. Üçüncü tapşırıq. F tapşırığı 3. Nə edirsiniz? Yazırsınız, hərəkəliyirsiniz. Mübtədanın altından bir xətt çəkirsiniz, xəbərin altından iki xətt. Yaxşı. Əl məktəbu, məsələn, məksurun. Birini mən yazdım, göstərdim sizə. Mübtədanın altından bir xətt çəkdim, xəbərin altından iki xətt. Eyni qaydada bu 10 cümlənin hamısını. F tapşırığı nömrə 3. Davam. F tapşırığı nömrə 4. İmləyil fəraq fīmə yəli bivad'il kəlimətil münəsibəti minəl kəlimətil təliyə. Deməyə burada nədir? Diqqətli olun. Baxın, burada sizə sözlər verib. Cəmilun, vəsixun, məftuhun, harun, səqilun, xafifun. Hərəsini bu cümlələrə yazacaqsınız. Mənaca hansı uyğun gəlirsə. Burada sizə verilənlər xəbərlərdir, düzdür? Amma bu cümlələrdə görürsünüz, bir əl-həcaru, mübtədalar verilir. Bu mübtədalara mənaca hansı xəbər uyğun gəlirsə, onu bura yazacaqsınız. Məsələn, Cavid mikrofonu aç. Cavid buradasa? Bəli, müəllim. Hə, bir dənə oxu birincini. Nədir bu? Hansı sözdür? Əl-hicaru. Əl-həcaru. Nədir mənası? Daş. Aha, daş. İndi burada yuxarıdakı sözləri oxu, gör, ona ən uyğun gələni hansıdır? Cəmilun, gözəl. Cəmilun, gözəl deməkdir. Vasixun. Çirkin deməkdir. Aha, çirkli. Məftuhun. Məftuhun, köynəkdir. Daşdır. Daş nədir? Məftuhun açıqdır. Mənə də çaşdırırsan, Cavid. Məftuhun açıqdır. Harun. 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 İstir. Aha. Səqilun. Səqilun. Aha. Səqilun. Ağır. Daş ağırdır. Xafifun yüngül. Daş, əl-həcaru nədir? Daş. Aha, nədir? Yəni, hansı sözdür? Daş, ağırdır. Əl-həcaru səqilun. Aysa, əl-həcaru səqilun. Yazacaqsınız bura. Və s. Qalan şeylərdə, bağlan mikrofonu, qalan cümlələrdə də eyni. Yəni, bu asandır. Yazırsınız bu sözləri, sonra yuxarıda münasib olanı onun yanına yazırsınız, olur cümlələr. Demək, bu oldu dördüncü. Beşinci. Beşinci bayaqkinin əksidir. F tapşırığı nömrə 5. Fikir, baxmayın, çoxdur tapşırıq. Hamısı qısa-qısa, asan-asan tapşırıqlar. Yaxşı, indi bunun əksidir. Bax, sizə burada verilib xəbərlər. Nazifun.
Bəridun, bəidun, cəlisun və s. İndi siz özünüzdən bu dərsdə keçdiyiniz sözlərdən mübtədaları yazacaqsınız bura. Özünüzdən. Məsələn, Azər aç mikrofonu. Bəli. Nəzifun birincisi. Nə deməkdir? Təmiz. Hə. Özə görsən, xəbər yerində yazılıb. Yəni, təmizdir. Hə? Yəni, biz Azərbaycanca tərcümə eləyəndə o dır, dir, dur, dur şəkilsini istifadə edirik də, düzdür? Bəli. Təmizdir. Yaxşı, nə təmiz ola bilər? Əl-qamisu. Ha, barakallah. Özdə düz dedim, bax. Əl-qamisu. Qamisun yox. Çünki bu nədir? Mənişdədir. Çünki bu mübtədadır. Mübtədadır. Əl-qamisu nəzifun. Barakallah. Yaxşı, Elçin bir dənə sən aç. Bəli, mənim. Sən, demək, bir sən hansını de. Yeddincini. Yeddinci, cəlisun. Əl-müdərisu cəlisun. Ay, sor. Birinci gəl, belə izah edək, izah edək edək. Cəlisun nədir? Cəlisun oturan deməkdir. Aha. Demək, tənvinlə doğrusu... yazılıb da, bu xəbər yerində yazılıb. Bəli. Düzdür, ona görə bu tənvinlə. Həm də əlifləm yoxdur axı qabağında. Bəli, bəli. Əl-cəlisun, ona görə cəlisun, xəbər. Mübtədada ona uyğun məna... Aha. Əl-müdərrisu, əllə gəlib, həm mənikdədir, həm də cümlənin əvvəlindədir. Əl-müdərrisu, cəlisun. Məlim oturub. Barakallah. Oturandı, hə. Oturmuşdu yəni, hə, oturub. Bəli. Yaxşı, aydındır da bu bağla mikrofonu. Bu tapşırıq da belə. Ondan sonra, hə, indi gəldi yeni sözlər. Yeni sözləri... Kim yazmayıbsa qeyd eləyin tez, mən bura yazmayacağım, vaxtımız çox getməsin, hələ sizin tapşırıqlarınıza da baxmalıyam. Əl-kəlimətul cədidə, yeni sözlər. Əl-qamaru, ay. Cədidun, yeni. Qadimun, köhnə. Vasixun, çirkli. Tələffüzlərinə fikir verin, vasixun deməyin. Vasixun, çirkli. Nəzifun, nəzifun demirəm. Nəzifun, nəzifun, təmiz. Harun, harun demirəm. Harun, isti. Bəridun, harun isti, qaynar belə də demək olar. Bəridun, soyuq. Kimsə çatdırmırsa yazmağa desin, biraz yavaş oxuyun, deyim. Sağirun, balaca, kiçik. Sağirun, səğirun yox. Sağirun, balaca. Davam edirik. Kəbirun, balacanın əksi, böyük. Kəbirun. Məftuhun, açıq. Məftuhun, açıq, açılmış. Məksurun, sınmış, sınıq. Məksurun, səqilun, səqilun demirik. Səqilun, ağır. Xafifun, nədir? Yüngül. Xafifun, yüngül. Cəmilun, gözəl. Vaqifun, durmuş, ayaq üstə, ayaq üstə olan. Cəlisun, oturmuş, yəni oturmuş olan, oturmuş. Sonra, bu yeni sözlərdir. Bunları nəyin edirik? Roman qardaş, Həmidov hansı dəftərə yazırıq? Hansı dəftərə yazırıq? Yoxdur qardaş, lüğət dəftərinə yazırıq. Yaxşı, bunları bilirsiniz, ehtiyac yoxdur. Neçənci tapşırıq oldu? 5. İndi 6-cı tapşırıq. İnşallah ki, sonuncu tapşırıqdır bu. Hamısı balaca-balaca deyil. Siz 6 olmağından bunun qorxmayın. Balacadır hamısı. Asandır. F tapşırığı 6. İxtar kəlimətən minəl qaiməti bə tünəsibul kəlimətəlləti fil qaiməti əlif. Deyir ki,
Bildiniz mi burada ne inirsiniz? Burada elə bir ki bir-birinə əlaqələndirirsiniz. Əttali bu mübtədanı veribsə. Bu bədən seçirsiniz ona uyğun xəbəri və yazırsınız dəftərinizə. Əttali bu məribul. Əd-dükkanu məsələn məftuhun və s. Əd-dükkan dükandır da indi burada təzə sözlərdə yazılacaq. Yaxşı. Əl-kəlimətul cədidə. Fikir verin. Əl-kəlimətul cədidə. Kim bilmirsə yazsın. Ümumiyyətlə yazın lüğət dəftərinə. Hulvun şirin. Hulv şirin. Hulvun şirin. Məridun xəstə. Məridun. Məridun yox. Dəllə yox. Məridun xəstə. Əd-dükkanu dükan. Mağaza. Əd-dükkanu dükan. Ğaniyun varlı. Ğaniyun varlı. Tawilun uzun, hündür. Tawilun. Fəqirun kasıb. Fəqirun kasıb. Qasirun qısa. İnsan barədə deyərlərsə, yəni bəstəboy boyu alçaq olan. Qasirun qısa. Ğaniyun varlı. Bunu deyəsən demişəm. Ət-tufəhu alma. Ət-tufəhu və ya tufəhun alma. Barakallahu fikum. Görək burada nə var? Ha, yenə də davam edir. Davam edir. Yaxşı, bunlara da baxaq. Ha, burada yaxşı, bunu yazmazsınız bunu. Yaxşı, bunu yazmazsınız. Bunu mən xatırlayım, gələn dərs oxuyarım inşallah. Yeddi eləyək də qoy, hə? Yeddi eləyək. Ev tapşırığı. Ev tapşırığı yeddi. İmlə el-fəraq fīmə yəli bivad və kəlimətin münasibətin. Burada da eyni şeydir. Xəbərləri sizə verib. Ğaniyun nə idi? Varlı. Varlı. Varlıyasan, bura bir də mübtəda yazırsan. Məsələn, nə yazmaq olar? Bir nəfər cavab versin. Fərhad qardaş cavab versin tez. Ğaniyun dedik ki, varlı. Varlı Ət-təciru ğaniyun. Bərakallahu fikə. Ət-təciru ğaniyun. Belə yazırsan. Ət-təciru ona görə dedin ki, mübtədadır. Müəyyənliyi olmalıdır, mərif olmalıdır. Bütün bu qaydada. Demək, 7 tapşırıq. Bizim birinci günə inşallah 7 dənə tapşırığımız var. Bəsdir. Bəsdir. Sualı olan varsa əlini qaldırsın tez. Sualı olan varsa əlini qaldırsın. Sualı olan yoxdur, elhamdülillah. Biz indi YouTube-u dayandırırıq. Ondan sonra tez bir dənə çalışmalar barədə danışırıq və sağollaşırıq. Bir dəqiqə burada kimsə yazıb.